Tabi son günlərin əsas müzakirə məsələlərindən biri də Dağlıq Qarabağda Amerikalı Birinci Senatın Dağlıq Qarabağın müstəqilini tanıması oldu. Bu da birbaşa erməni lobisinin Amerikada inkişafını göstərir. Azərbaycan diasporlarının xarici fəaliyyəti sizi nə dərəcədə qane edir? İlk növbədə mən bunu bildirmək istəyirəm ki, birincisi sözsüz ki, orada bir ştatın Qondarma Respublikasının tanınmağının bağlı qərarı bu kağız üzərində qalar. Yəni ki, heç bir şey belə hüquqi bir sənəd deyil. İkincisi, sözsüz ki, burada bizim diasporlar üzrə komitə fəaliyyəti tənqid olunmalıdır. İkincisi, Xarici İşlər Nazirliyi quru bəyanatlar verməyini yox, amma həqiqədən də iş görməlidirlər. Digər ölkələrlə sıf bu Dağlıq Qarabağ işğalı ilə bağlı informasiyon və məlumatları verməlidirlər ki, bu həqiqət hansı tərəfdədir. Sözsüz ki, indi mən dəfələrlə bu haqda biz danışmışıq, həm bizim partiyamız, həm digər partiyalar, qeyri-hökumət təşkilatları burada birgə bir iş aparmalıdır. Mənim dövlət Amerikada, Amerika Birləşmiş Ştatlarında görüşlərində də biz bu məsələni qaldırırdıq və orada mənim görüşlərimdə, misal üçün mən kongresmenlərlə görüşdə onlar deyirdilər ki, sizdə burada bir Azərbaycan-Amerika asosiasiyası var, amma onun işi ümumiyyətlə görsənmir. Onun da başçısı bu keçmiş Nazir Ziya Məmmədovun oğlu rəhbərliyə edirdi və deyirlər ki, heç bir iş görmürlər və hansı bir, misal üçün 28 may Azərbaycan Respublikasının yaranması gününə bağlı bir tədbir keçirirlər. Orada 500 min, 1 milyon dollar xərcləyirlər, amma heç boş-boşuna gedir hamısı bunlar. Yəni ki, sırf bu Dağlıq Qarabağla bağlı heç bir işlər görülmürdü. Və mənim məlumatıma görə, səhv etmirəmsə, o asasın bağlarını baxdı 1-2-3 ildir. Ondan başqa, Moskvada hələ 2004-cü ildə səhv etmirəmsə, orada Novonaxçıvanski Armiyanski Monastir tikilirdi və artıq bir fundament qoyulurdu. Mən də o vaxtı Azərbaycanın səfirliyinə məktub yazmışdım, Azərbaycan diasporlu təşkilatları yazmışdım ki, niyə belə susursunuz, niyə danışmışsınız və gəlib Bakıda mətbuat konferansı keçirmişdim bu ilə bağlı. Mənə buradan Bakıda zəng vurub, dedilər ki, görür bunu eləməyədim, yəni ki, bizə məlumat verib, sonra artıq bunun məlumatı belə ictimai təşkilərdim. O vaxtdan sonra artıq ermənilər çox rahat həmin o kilisəni tikdilər və bu kilisədə həmin adından gedir, yəni ki, Novonaxçıvanski, yəni Yeni Naxçıvan erməni monastiri kimi gedir, kilisə kimi gedir. Sonra Moskvada Naxçıvan qəzeti buraxılırdı, bəlkə də indi buraxılır və bu məsələləri bizim orada olan Azərbaycan diasporlar məsələni qaldırmırdılar, qabağını almırdılar. Necə ki, biz Dağlıq Qarabağı itirmişdi. Yəni ki, illər boyu bu ermənilər deyirdilər ki, bu Qarabağ bizimdir, Qarabağ bizimdir və Qarabağa adı ilə müxtəlif kitablar, qəzetlər buraxılırdı və işğal edəndən sonra artıq beynəlxalq təşkilatlar, xarici nümayəndələr artıq o erməni qəzetləri, kitabları əsas götürüb onları artıq tanımasınlar da hər halda müdafiə edirlər, onların tərəfindədirlər. Bu informasiya biz çox zəifik bu informasiyon müharibəsində yenidirəm. Burada böyük iş olmalıdır Xarici İşlər Nazirliyinin və Diasporlar İş Üzrə Komitənin böyük iş olmalıdır. İstər Dağlıq Qarabağ ətrafında olsun, istər digər məsələlə bağlı olsun, Xarici İşlər Nazirliyi tez-tez bəyanatlar səsləndirir. Lakin bu bəyanatları kifayət Bu bəyanatlarla kifayətlənmək olarmı? Yəni, nə qədər bu bəyanatlar olacaq? İstər Dağlıq Qarabağ olsun, yenə deyirəm, istərsə də digər məsələlərlə bağlı.
Yox, onlar yenidirəm. Bu bəyanatlar bu adi protokol qaydasında olan bir bəyanatlardır mən hesab edirəm. Yəni ki, başqa bir addım atmırlar. Amma mən fikirləşirəm ki, burada daha kəskin, daha ciddi bir addımlar atılmalıdır. Misal üçün, hansı ölkə Ermənistanın Dağlıq Qarabağ, Qundarmaq Dağlıq Qarabağ Respublikasını tanıyıbsa, onlara qarşı bir, belə deyək, ya səfirliyi orada varsa səfirliyi geri çəkmək lazımdır. Bax, müxtəlif bir yollar var, yəni ki, təzyiq forması. Ki, sən tanımısansa onu, deməli, biz də öz tərəfimizdən sən bizim öz səfirliyimizi geri çəkirik. Belə bir siyasətdə, ya bu xarici işlər nazirinin müxtəlif yollar var, yəni təzyiq etmək və digər başqa bir belə deyək, bəyanatlar vermək. İndi yenidirəm, Xarici İşlər Nazirliyinin bu protokol qaydasına cavab verirlər. Sözsüz ki, bunu elə etməlidirlər. Bunu da etməsələr daha da bir abırçılıdır belə deyim də. Amma iş görülməlidir. Mən hesab edirəm ki, bu danışıqlarına əgər bu 27 ildən çoxdur ki, bugün də misal üçün Laçının işğal günüdür. Yəni ki, bu danışıqların nəticəsiz olduğunu biz hamımız artıq bilirik və sübutdur, məncə artıq keçmək lazımdır hərbi əməliyyatlara, antiterror əməliyyatlara keçmək lazımdır və o Dağlıq Qarabağ ərazisini deməli, bu separatçılardan azad etmək lazımdır. Yəni ki, artıq vaxt. Azərbaycan Dağlıq Qarabağ ətrafında torpaqların işğalının azad olunması üçün konkret hansı addımlar atmalıdır? Yəni, bu Xarici İşlər Nazirinin bəyanatları, istər bu deputatların tez-tez bəyanatları, açıqlamaları, bunlarla yəni, nə dəyişəcək? Yox, heç nə dəyişməyəcək. Yəni, yenidirəm, Dağlıq Qarabağla bağlı vətəndaşdan başlayaraq hər bir vətəndaş, yəni ki, və siyasi partiyalar, qeyri hökumət təşkilatları, media nümayəndələri və sözsüz ki, iqtidar özü, birləşib bu istiqamətdə iş aparmalıdır birgə. Yəni ki, bu bizim hamımızın böyük bir problemimizdir, bu Dağlıq Qarabağın işğalı. Paralel olaraq biz danışıqlardan artıq çıxmalıyıq və hərbi əməliyyatlara keçməliyik. Yəni, bundan qabaq mən qeyd etdim. Antiterror əməliyyatları başlanmalıdır. Çünki torpaqlar tarixi boyu bizim olub. Yeri gəlmişdən, mən misal üçün çox təqdirə layiq hesab edirəm ki, deməli, Qərbi Azərbaycan Respublikasının, yəni ki, İrvan belə də möhtərəzədə yazılıb, Respublikasının mühacir hakimiyyəti artıq yaranıb. Yəni ki, çox yaxşı bir xaldır. Çünki İrvan torpaqlarımız da bizim torpaqlarımız olub və bu istiqamət çox gec də olsa bu addımı atıblar. Bu istiqamətdə iş aparmaq lazımdır, dəstək vermək lazımdır. Amma yenə deyirəm, paralel olaraq biz mütləq başlamalıyıq, deməli, antiterror əməliyyatlarından separatçı qüvvələri oradan çıxarmalıyıq. Çünki başqa yolumuz yoxdur. Bu danışıqların nəticəsiz olduğunu artıq biz şahidik. Bəs hakimiyyət nəyə gözləyir? Hakimiyyət yəqin ki, elə bu... bu vaxtda hələ hazır deyil bu hərbi əməliyyatlara başlamaq. Baxmayaraq ki, Müdafiə Naziri hər çıxışında deyir ki, biz müasir texnikamız var, biz hazırıq, amma mən hesab edirəm ki, bugün hakimiyyət hazır deyil. Yəni, bu addımı atmaq. Çünki, baxın, 2016-cı ildə aprel döyüşləri olanda 3-4 gün ərzində biz bir xeyli, yəni belə deyək, torpaqları yəni ki, azad etdik. O yüksəliciləri azad etdik. Amma dərhal dayandı. Burada sözsüz ki, əsas dayanmağın Rusiya tərəfi oldu. Yəni ki, Rusiya Müdafiə Nazirinin deməli işə qarışdı və bu hərbi əməliyyatlar dayandı. Yəni ki, bugünə hələ ki, o hakimiyyət hazır deyil azad etmək, amma mən inanmıram ki, bugünkü hakimiyyət istəməz bu torpaqları azad etsin. Yəni ki, buna inanmıram ki, istənilən bir Azərbaycanlı bu torpaqları azad etməyi yəqin ki, istəyər. Başqa amillər var, yəqin ki, indi bunu hakimiyyət gözləyir. Mən fikirləşirəm ki,
çalışır, yəqin ki çalışar ki onları aradan qaldırsın və inşallah bu torpaqlarımızı qaytarar.